Bala, boy, ne edir bu qata? Ve bütün 07'leri dağıtı tökdü. Hoş gördük. Bugünləri GTA 5'de VAZ2107 modunu sizlərə təqdim edəcəm dostlar. Və bilirəm ki, Azərbaycanda ən sevilən Lada modellərindən biridir. Bugünləri GTA 5'de bunu qurmuşuq və yeni modeldir dostlar. Buradan da geldim. Əvvəllər biz çekmişik Lada modeli, amma bu lap son modelidir GTA 5'de. Və keçən videomuza dostlar, videoya like edib gözə kommentdə fikirlərinizi bildirməyi unutmayın. Bəli dostlar, gördüyünüz kimi haradasa deməli 20'ye yaxın Lada modelini yığmışam bura və hamısında yanına bir dənə cibi qoymuşam gördüyünüz kimi. Deməli mən qaranı götürəcəm dostlar. Burada bir dənə qara var, bax bunu götürəcəm. Amma bizim oyuncumuz quzdur. Çox maraqlıdır. Bu quzu dəyişmək lazımdır. Belə olmaz. Bu nə la? Bu nə la? Ala bu nə? Ala fəhri başdı. Ala burada hamısı ölü və yaxusa qalanlardır ki. Bir dənə babat adam tapa bilmədim. Bunun ağzında şat çıxalı. Bəli dostlar, baxın. Ala bu ağzından güllə girib başından çıxıb ki. Ala fəhri başda bir adam gəl. Gördünüz kimi oyuncumuzu dəyişdik və oh! Ala bilmədim. Ala bu nədir? Bir yumruğa hər yer patladı ki. Mən yumruq vurmayam heç kimi. Ala bütün maşınlar yandı. Ala patlaya gedir he maşınlar. Bu da patlayacaq dostlar. Tez maşını çəkək buradan. Tez çəkil ay qız. Çəkil. Çəkil, bu maşını çəkmək lazımdır buradan. Ala! Yetər artıq. Ala maşından altında qaldım. Bu maşını burada tez çəkmək lazımdır, yoxsa obası maşınlarda. Va, yoxa çatdıra bilmirəm dostlar. Bütün maşınlar patladı və o tərəfə heç nə olmayacaq dostlar. Bilirəm ki, o tərəfə getməyəcək dostlar. Bir dənə yumruq hər şeyi bitirdi və məncə bu da patlayacaq. Bəli. Bütün maşınlar patladı və indi isə maşınımıza minək, qaraya minək, ağa minək dostlar. Bəli, bu ağa minək. Və oturaq maşınımıza və gedək şəhərə dostlar. Valla hələ də patlayır orada maşınlar. Bunlar minmirlər maşına. Çəkil, icazə ver. Və doğrudan da maşın içinə baxaq dostlar. Və gördüyünüz kimi 07-nin içi vaxt budur. Və möhtəşəm də həqiqətən də. Yəni biz əvvəl də çəkmişdik 07 model, amma bu lap əlasındandır. Ağın yerini vermir ya dostlar həqiqətən də. Və çıxdıq trasa. Gəlin belə bir şey eləyəyim. Buradan bir dənə güllə atacağım dostlar. Və hamısı patlayacaq dostlar, bəli. Bütün 07-ləri patlattım və amma mənim 07-mə heç olmayacaq, bəli. Mənim 07-mə heç olmadı və getdik. Amma bunun yanında çox qalsam, bu da patlayacaq. Bəli, getdik dostlar, bütün 07-ləri patlattım və gedirik şəhərə dostlar. Bəli, şəhərə necə gedirdik? O, maşınla evin içinə girdim dostlar. Franklin'in evin içinə girdim maşınla. Dostlar, maşınla evə girən olmuşdu mu? İndi buradan çıxmaq var da. Bəli, ev yox, təzə maşını götürərik. A, buradan çıxmaq olmur. Qapı yoxdur burada. Evin içində maşın patladan oğlan, bəli. Və burada bir qapı, heç bir qapı açılmır ki. Bəs mən buradan necə çıxım? Pəncərə yoxdur. Dostlar, çıxa bilmirəm bu evdən. Bəlkə buradan çıxırlar. Yox. Və qapı açılmır. Bəlkə indi açılacaq. Bəli, buradan başqa yerə getmək lazımdır ki artıq. Bəli, gördüyünüz kimi indi isə başqa bir yerdəyəm. Dağıtmaq olur axı bu şüşəni. Baxaq. Yox, buradan da çıxamadım. Bəli, getdik. Ola, maşın getdi. Ola, təzə maşın lazımdır. Getdi ki. Bu maşın getdi dostlar. Söyün ola. Ola, bir dənə dönüb vuracam sənə, getəcək sənə. Mən söyürsən. Gəl ola. Söyürsən ola sən burada. Aracı təmir edirəm dostlar. Bəli, aracı təmir etmək olur. Heç bir problem yoxdur. Ola, çıx da buradan. Ola, nə pis idi ki bu maşın. Ola, çıxacam buradan. Çıxartdım dostlar, bəli. Bəli, çıxdıq dostlar. Sürüb və gedirik. Oho! Ola, kompres maşını əzdi. Və gedirik şəhərə tərəf dostlar. Oy, rıçmaya baxın dostlar. Və indi bir dənə burada hava qaranlıq edirik dostlar. Axşam tərəfi olsun dostlar bir dənə. Axşam tərəfi bilirsiniz də yani. Ha gəldi ona baxın baxın baxın. Axşam olan kimi gəldi. Fikir verin. Gəl ay qız. Gəl. Sırf da məndən. Gəl.
O valla maşının qabağına çıxır. Kim var, kim var, kim yatmış, kim oyaq? Gəlin görək. Ooo. Ah, sinyal ver. Aa, çaşıblar. Bu nədir ala? Ala. Ala, yer. Ala, maşının patladı ala. Maşının patladı sənə görə ala. Yaxşı. Maşının patladı sənə görə. 07 ilə. Aa, bura nəsə klubdur. Nə? Aa, aa. Deyir, mənim işim var. Gəl görək. Mənim pulum var, mənim pulum var. Gəl. Gəl, gəl, gəl. Nə oldu ala, nəyini edim sənə? Buradan tez çıxaq. Burada bizi bəyənmədilər dostlar. Ooo! Sarı köynək. Gəlin, gəlin. Ola, maşınla gəzirik bir dənə. Bu konkret bizi gözləyir dostlar, bu bizi gözləyir. Ay, maşını əzdim. Bir dənə qeyb qabağdan fırlanıb gəldim də, burada dur. Aparmasınlar səni, burada dur. Və o apardılar onu. Ala işin tərsliyinə baxı. Aa, burdadır. Ala pırım yoxdur. Nə deyim, sən deyib pulunu götürmür, çatmır. Ala pulsuzdur da gəl. Yaxşı, biraz yaxın sürək. Naz eləmə. Naz eləmə. Qaldırmaq üçün daha çox para lazımdır deyir. Ala mən para hardan alım indi? Para necə qaldırırdılar burada? Ala pulumuz yoxdur, ala bu nə gündür? Nə var yaxdı olsa, hardan tapaq pul? Düşək buralardan, biraz bunlardan alaq, bura gəl. Pul ver ala mənə. Ala qaçdı ki, ala pul yığırdım da gözlə də, nə olur? Qaçdı getdi. O bağlı idi dostlar, o bizlik deyildi, o həqiqətən bizlik deyildi. O, bu nədə ola, maşını yatırdılar, bu. Bu nədə ola, az yedə. Məndən 5 metr nə gəldi yiyirsən, əzən. Of, qəşəng son idi və gözləyirik dostlar və istəyirəm artıq gecə olmasın. Kimdə, hello, kim idi o danışan telefonla? İstirahət mərkəzi dostlar bura. Buradan düşəcəm dostlar maşınla. Qəşəng maşınlar var ya burada. Oh, bala. Çəkir ya, konkret çəkir ya maşın. Oğlum. Arxası ilə vurdum ya onları. Qəşəng. Bir dənə ver bu sürüm. Bir dənə şey. Ala, mənim maşınım nəyə pat? Təzədən bir dənə də maşın lazım. Bəli, bir dənə 07-miz var. Gəldi 07-miz və getdik. Buradan 07-ni üz aşağı bıraxsam nə olar? Ha, bu kimdir burada dayanıb? Ala, əynində paltar yoxdur ki bu. Buradan üz aşağı 07-ni bıraxıram dostlar. Ala, keçmədi. Buradan necə keçə bilərik? Bu daşı kim qoyub bura? Ala, bu daşı kim qoyub bura? Eyvə yox, burada 07-i gətirərik. Bəli, 2 dənə 07-imiz var və bunları buradan üz aşağı buraxacaq. Qaz, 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 qaz. Adamla bir yerə getmək istəyirəm. Ola, ola, ola! Ola, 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 maşın patladanca mənə heç nə olmadı. Maşın içindəyəm. Ay da, ilişdi dostlar, ilişdi dostlar. Eyvə yox, təzdən qalxırıq ora. Təzdən qalxırıq ora, amma ora hara idi? Bəli dostlar, gəldi təzdən bura və maşınımız yoxdur artıq. Bu yenə buradadır ki, gördüyünüz kimi, buradan bir dənə maşınla görək sürət yığa bilərikmə, 07 ilə. Dağın üstündə, ooo, qəşəkdir dostlar bura. Və buradan bir dənə sürət, bu aşağıdan bir dənə qəşək sürət yığa bilsək, əl olacaq. Bəli, gəl bura görüm. Buradan bir dənə sürət yığırıq dostlar. Ooo, patlama. Patlama. Qapaq qabaq getdi. Patlama. Patlama, ala patlama. Hoppala, əhsən həqiqətən də və bəli dostlar, uzay gəmisi. Oh, uzay gəmisindəyim dostlar. Samoyota baxın dostlar, uzay gəmisi üçün üstündəyim amma baxın, samoyotlar uçur və UFO-nun üstündəyim. Bura minmək olurmu görəsən? UFO-nun aşıq patlatacağım. UFO-nu patlatmaq istəyirəm amma heç nə təsir eləmir. Bunu üçün necə kirəm? Bir an 07 gətirirəm dostlar bura. Bura uzay gəmisindən 07 çıxardacaq. Şox bir şey. Buradan özümü atacam yerə. 07 ilə bir yerdə.
Nuriyyətli ilə harada canlı fikir verirsiniz? Qalxanı var, yaman. Buradan düşsəm nə olar? Görəsən. Bala səni canavar. Takla atıram, ya dostlar, özüm üçün. Helə ki gedir və 100 vayt patlayacaq. Və... Hoppala, patlaq patlaq oldu və içində helə də qalmışam, fikir verin. Və artıq işləməz, artıq işləməz dostlar. Bəli, UFO-ya da mindik. Bəli dostlar, indi biz siz nə edəcəm? Bu qatar yoluna 10 dənə 07 qoyacam dostlar. 10 dənə 07 görək qatarı saxlaya bilirmi? Və qatar ümidvaram ki, gəlib çıxmaz və biz işimizi görərik. 10 dənə 07 qoyacam dostlar. Bəli. 07-ləri bax belə yığmaq istəyirəm. Baxın. 10 dənə 07 yığacam dostlar bura. Görək bu qatar bu 07-ləri nə edəcək? Bəs eləyər dostlar. Bəli. Gördüyünüz kimi 10 dənə 07 yığmışam və qatarı gözləyirəm. Qatarı gözləyirəm və qatar hələ də gəlməyib. A, gəlir qatar. Qatar gəlir. Bala, boy. Nə edir bu qatar? Və bütün 07-ləri dağıtı tökdü. Yəni, heç üç saxlamaq olmadı. Çox maraqlı dəqiqətən. Heç üç saxlamaq olmadı. Bir dənə 07 salamat qalıb dostlar, baxın. Bir dənə 07 salamat qalıb və doğrudan çox maraqlı bir dənə idi dostlar bizim üçün. Bəli, bir dənə 07-miz var və ona da minəyi çıxaq gedək. Yaxşı. Bəli dostlar, bu günləri GTA 5-də VAZ-2107 modun sizlərə təqdim etdim. Ümidvaram ki, maraqlı bir video oldu və bir gözəl like etdiniz. Yaxşı like gələrsə dostlar və başqa modlarda sizlərə təqdim etməyi düşünürəm və açıqlama qismindən, yəni şərhlər qismində yazın hansı modların gəlməsini istəyirsiniz və hansı videoların daha çox kanalımıza paylaşmasını istəyirsiniz. Şərhlər qismində bildirin dostlar və gələn videolarda görüşərik. Sağ olun dostlar.